immün sistemini möhkəmləndirir. Limonun tərkibi C vitamini və kaliumlə zəngindir. O, əsəb sistemi və beynin işini stimulyasiya edir və qan dövrəni nəzarətdə saxlayır. Limonlu su bədəndə qələb mühidini normallaşdırır. Bu içki mədədə turşuluq yaratmır. Artıq çəkini azaldır. Limon şirəsinin tərkibində pektin maddəsi vardır. Bu maddə azlıq hissini azaldır, şəkəri normaya salır. Lifalarda olan hipermiyanı azaldır. Tərkibində limon şirəsi olan su əzim prosesini normallaşdırır. O mədədə olan turşular və fermentlərə rahat qarşılıqlı əlaqə girir və əzim prosesini sürətləndirir. Əgər limonun şirəsi isti suya sıxılıb içilərsə, bu bağırsağın fəaliyyətini və peristaltikasını artırır. Limonlu su isti qaraciyərin işini fəallaşdırır. Onun ferment mübadiləsini sürətləndirir. Bundan başqa, qaraciyər daxili öd yollarındakı axarları şlaklardan və toksinlərdən azad edir. Bu içki yüngül sidik qovucu təsirə malikdir. Limonlu su sidiyin bədəndən çıxması prosesini sürətləndirir. Sidik ifrazı sistemində yığılıb qalan söküntüləri orqanizmdən xaric edir. Limonlu su dərini təmizləyir. Limonun tərkibində olan vitamin C dərini tərəfətləndirir, cavanlaşdırır. Daxildən bədən təmizlədiyi üçün qocalmanı zəiflədir və bu da ilk növbədə özünü insanın dərisində göstərir. Dərdə olan yanıqdan qalmış izlərin, şramların sayallaşmasında səbəb olur.